Hörmətli Qafqaz Universitetinin rektoru Havar Məmmədov, hörmətli münsiflər heyəti və tələbələr, müəllimlər. ACM-ICPC tələbələrin beynəlxalq proqramlaşdırma müsabiqəsinin Azərbaycan 4-də 1 mərhələsi və yarım finala vəsiqə mərhələsinin açılış mərasiminə xoş gəlmişsiniz. Çıxışın sözü Qafqaz Universitetinin rektoru Profesor Havar Məmmədovu kürsüyə dəvət edirik. Etiraz eləmişsiniz. Mən ilk öncə Türk qonaqlarınızı salamlayıram və bizim universitetə xoş gəlmişsiniz. Bildiyiniz kimi, tələbələrin beynəlxalq proqramlaşdırma müsabiqəsi bağlı bugün təsir keçilir, 4-də 1 finalla bağlı. Çox bugün müasir dövrün tələblərinə uyğun bir müsabiqədir və bu müsabiqədə Azərbaycan universitetlərinə yanaşı mənə verilən məlumata görə, çünki mənim burada işlədiyim bir ay yarım müddətində 12 il Qafqaz Universitetdə iştirak edir. Azərbaycanın digər universiteti, Bakı Dövlət Universitetinin mənim bu sahəsi, mən bilirəm, uzun müddətdir, çox böyük xidmətləri var, ümumiyyətlə, informatika, proqramlaşdırma sahəsində, kadr hazırlığında. Ağda Universitetindən Fuad müəllim, gənc universitet, ancaq böyük təcrübəsi var. Bugün informasiya texnologiyalar əsridir. Ümumiyyətlə, yeni texnologiyalar əsridir. Bir kişi əsas informasiya, tüm texnologiyalarda informasiya, kommunikasiya texnologiyalarını keçmək çox çətindir. Və bugün böyük intellekt, mən deyirəm, gələcəyin və bugünün intellektləridir, intellekt sahələri iştirak edir, gənclər iştirak edir və bizim arzumuz nədir? Sizə bu müsabiqədə, müsabiqələrlə davam edəcək, 4-də 1 var, final var, 4-də 1 Azərbaycanda keçirir, səhv eləmişə, yarı final Gürcistanda nəzərdə tutulur. Əvvəl də Gürcistanda olur, Məktəbin Universitet olunda bizim tələbələr deyilir, belə görür anlarla. Və bu günləri, bu, indi siz toplaşmışsınız Qafqaz Universitetinə, bu tədbir, bu açıq eylən edirik, edəcəm mənə o səlahət verilib. Nə deyə bilərəm? Ancaq uğurlar. Biz eləməliyik ki, bax, bütün sahələrdə olduğu kimi bu informasiya texnologiyalar sahəsində doğrudan da Azərbaycan bir qalaqçıl bir dövlət olsun. Və bu günləri informasiya texnologiyalarını deyərəm ki, bütün sahələrdə tədbiqi, qonşu respublikalarda, bizim yerləşdiyimiz regionda ən öndə gedən bir sahədir. İnformasiya, kommunikasiya, texnologiyası. Xüsusi nazirliyimiz var, ali məktəblərdə kadr hazırlanır, yaxşı kadrlar hazırlanır və böyük internet xətləri keçir tüm götürəndə. Yenə də dedim ki, o post-sovet məkanında olan ölkələrdir. Yəni, həm coğrafi mövqeyimiz, həm də bizdə olan bugün imkan belədir ki, həmən texnologiyaların geniş miqyasda tədbirinə. Buna görə mən çox yormaq istəmirəm, sizlərə uğurlar arzulayıram. Arzulayıram ki, finala qədər bizim sözsüz olacaq finala çıxandı. Əsas bu bilinəcək, deməli, Gürcistanda ranır mənim. Arzumuz olur ki, finalçımız olur. Və o da Amerikada keçirdəcək tədbirə yararaq. Uğurlar arzulayıram və açıq elan edirəm. Mən qonaqlarım var, icazə verərsiniz, mən gedəm. Proyektdir, Hazara mənim buradadır. Dediyim kimi, bizim hörmətli münsiflər deyim, rəhbərlər deyim, onlar da buradadırlar. Sağ ol! Şundan dolayı Havar Məmmədova təşəkkürümüzü bildiririk. ACM-ICPC müsabiqəsinin Azərbaycan üzrə regional direktoru Ramin Mahmudzadəni kürsüyə dəvət edirik. Buyursunuz. Всех приветствую. Я оптимист.
Я все время был оптимистом, сейчас оптимист и продолжаю быть оптимистом. Я верю, что наши ребята, наши студенты, наши ученики достойны очень высоких наград. Единственное, что пока мы очень поздно к этому приходят. Но вот мой оптимизм в этом году подкрепил своим указом президент. 26 сентября, если вы читали, а вы должны все прочитать, указ, он издал указ, в котором определил до 2020 года пути развития информатизации республики. Он сказал, что, во-первых, главным, одним из главных является подготовка специалистов высокого класса, подготовка педагогов по информатике высокого класса, внедрение информационных технологий на всех уровнях образования и проведение различных олимпиад. Он полностью поддержал, считайте, что он вас поддержал, что сейчас он смотрит на вас, считайте, да, и говорит, что правильно вы делаете, вы правильной дорогой идете, что, но он не только говорит, что вы правильной дорогой, он еще говорит, что вы должны побеждать, значит, вы должны учиться, а это тяжело очень. Ведь очень тяжело. Сейчас мы набрали шестиклассников и начинаем с ними работать, чтобы их поднять. Так? Вспомните себя, посмотрите. Когда вы начали заниматься алгоритмами? Наверное, вот только недавно, правда? Многие недавно. Многие только на первом курсе. Даже не в 10 классе, а на первом курсе. Значит, вы просто не успели еще освоить. Это же такое медленное освоение. А еще человечество не придумало способ, чтобы одеть можно шлем... Нажал на кнопку C++, и все, у тебя здесь. Нажал на алгоритмы, графы, и у тебя все здесь. И нет таблеток нигде, ну нет еще в магазинах таблеток, где было написано графы. Пришел, купил там за 10 манат таблетку, можно выпил, и все, ты графы знаешь графы. Ну нет еще, все время приходится по-старому. Как это было во время, когда мы еще лазили на деревья. Ну не, мы не лазили, они лазили, да, еще там наши предки лазили на деревья. С тех пор все медленно, каждый элемент действия, каждое понимание, это медленный процесс усвоения здесь. Я все время говорю студентам, и все вы, наверное, педагоги все говорят, мы вас ничему не научить не можем. Не можем научить мы вас. Научить можно было только так. Вы одеваете шлем, я одеваю шлем, да? И я говорю, передать. Такого нету. Все, медленно. Вы должны сами научиться программировать. Чтобы научиться программировать, надо что делать? Программировать надо каждый день алгоритмы, и это медленный процесс. Я уверен, что из вас выйдет прекрасный оптимист, сказал я. Я верю, что из вас, во-первых, выйдут прекрасные специалисты, это раз. Потому что те, кто прошел через алгоритмы, через программирование, не может быть плохим человеком, раз, и не может плохим быть специалистом. Даже вы будете хорошими программистами. А теперь вам удачи еще. Еще немножко удачи, и мы чуть-чуть дальше по времени сумеем войти в финал. Как она мечтает, это самое. Каждый год ездит это Бармалим с командами, и вот Фуат Балимьей, да и другие едка, руководители, мечтают. Ну, чуть-чуть вышли бы в финал, бы, или приблизились пока. Приблизимся, я уверен в этом, я оптимист. Спасибо. Rahim müəllimin çıxışından dolayı təşəkkürlərimizi bildirir və Rahim müəllimin dediklərini burada oturanlar dinlədilər və nəsihətlərini də dinləyib əməl edərlərsə, təbii ki, biz bu müsabiqələrdə yüksək nəticələr əldə edəcəyik inşallah. Münsiflər Heyəti adından çıxış sözünü söyləmək üçün Adı Universitetinin dosenti Fuad Hacıyev kürsüyə dəvətdir. Sabahınız xeyir. Rahim müəllim parlaq çıxışından sonra bir şey demək yəqin ki, nə desək demiş olmuş oldu artıq. Hamınıza can sağlıq, xoş gəlibsiniz. Müsabiqədir. Kimsə birinci olacaq, kimsə ikinci olacaq. Amma nəticədə hamımız olacaq. Yəni, bu bir şərt. Yəni, əsas nəticə budur. Hamımız qələbə çalacaq. Və Rahim müəllim qədər optimist olmaq hər adama nəsib olmur.
Yəni heç olmasa elə burada oturanlar ən azından nəsib olsun. Uğurlar, sağ olun. Bal müəllimə təşəkkürlərimizi bildiririk. İndi biraz müsabiqə haqqında məlumat verəcəyik, sonra texniki şərtləri bildirəcəyik. Bildiyimiz kimi bu müsabiqə artıq 41 ildir keçilir və Azərbaycan komandaları 12 ildir ki, bu müsabiqədə mütəmadi olaraq işləyir və yaxşı haldır ki, hər il burada iştirak edən universitetlərin sayı artır. O cümlədən yarı finala vəsiqə qazanan universitetlərin də sayı artır. Və nəticələr də ki, belə desək, il bəyi yüksəliyə doğru gedir. Və çalışacaq ki, inşallah bundan sonra da nəticələrimiz lap yüksək olsun və əsas da bizim hədəfimiz olan finala vəsiqələr qazana bilir. Bu müsabiqəni sadəcə yüksək səviyyəli bir müsabiqə olmasını demək üçün sadəcə bir neçə statistikanı çatdırmaq istəyirəm sizə. Keçən iki statistikaya görə ACM-ICPC 2015-2016-cı il müsabiqəsində 102 ölkədən 2736 universitetin 40266 tələbəsi iştirak edib. Və bu dediyimiz o 4-də 1 final mərhələsindən başlayaraq 4-də 1 yarı final və final mərhələsi. Bəzi ölkələrdə, o böyük ölkələrdə, əhalisi çox olan ölkələrdə hətta orada 8-də 1, 32-də 1 final mərhələləri də keçir. Yəni seçim turu bir neçə mərhələdə keçir. Və bu finala 128 komanda vəsiqə qazanır. Və bu 128 komanda 128 universitet deməkdir. Yəni hər universitetdən yalnız bir komanda qazana bilir. Bunun şərtləri çox demokratik şərtləri var. Eyni zamanda rəqabət xarakterli şərtləri var. Yəni eyni universitetdən yarı finalda misal üçün 4-5 komanda iştirak edirsə, ondan yalnız biri finala vəsiqə qazanır. Yəni bu da əsasən də o universitetin öz daxili komandalar arasındakı rəqabəti artırmağa, eyni zamanda müsabiqənin daha effektiv, daha səmərəli olmasına köməkdir. Müsabiqə hazırda bizdə 4 laboratoriyada keçiriləcək. Laboratoriya 2-ci mərtəbədə hamısı yerləşir, eyni istiqamətdədir. Buradan çıxanda hamısı 2-ci mərtəbə, axırıncı otaqlarda yerləşir. Onu biraz sonra onların nömrəsini göstərəcək. Və bəzi şərtlər var, müsabiqənin şərtləri var, onları bildirmək istəyirik. Müsabiqə hazırda biz eyni vaxtda bir neçə, bizim daxil olduğumuz bu NERS regionu üzrə bir neçə ölkədə keçirilir, eyni vaxtda, eyni saatda. Yəni, Rusiyadır, Qazaxıstandır, Qırğızstan, Özbəkistan və Azərbaycan eyni saatda keçirilir və onlayn olacaq. Hamımız kompüter arxasında əyləşib, onlayn sayta daxil olacaq və oradan birbaşa qoşulur, sizə məsələlər verilir, o məsələləri həll edib göndərəcəksiniz, tələb olunan programlaşdırma dillərində. Burada təcrübəli iştirakçılar var, yeni başlayanlar da var. Ona bildirim ki, müsabiqədə hər komandada 3 nəfərdir. Bir kompüter verilir, əlavə kompüterə icazə yoxdur istifadə etməyə, yalnız bir kompüterdən istifadə olunur. Suallar sizə orada paketlərdə yerləşdirilir, 2 nüsxə hər komandaya və ingilis dilindədir yalnız suallar, onu nəzərə alırsınız. Və paketi heç kəs açmır, start komandası verilməmiş, heç kəs paketləri açmasın. Paketlərin üzərində sizin loginiz və şifrəviz var. Sadəcə orada verilmiş linkə daxil olursunuz, login şifrələ girib sistemdə gözləmə mövqeyində olursunuz. Nə vaxt start verilsə, paketləri açacaqsınız, sualları çıxardacaqsınız, oxuyacaqsınız. Yəni burada komanda şəklində çalışma olduğu üçün, yəni bir nəfər kompüterdə kod daxil edirsə, onu sistemə göndərirsə, digər iki nəfər oturub digər məsələləri müzakirə etməlidir. Məsələlər alqoritmik və təcrübəsi olanlar bilir, müxtəlif ağırlıq dərəcəsi olan məsələlərdir. Və müsabiqənin şərtlərinə görə artıq hansı komandaların nəticələrinə görə hansı komandaların yarı finala vəsiqə alması haradasa noyabr ayında bəlli olacaq. Noyabr ayında bildirəcəklər və yarı final Gürcüstan Respublikasında keçirir. Tiflis şəhərində, dəyişiklik olmasa Tiflis şəhərində planlaşdırılıb 3-4 dekabrda. Ona görə yəni buradan nəticələr çıxandan sonra oturub gözləmirik, yenə hazırlıqlarımızı davam etdiririk. Çünki bir universitetdən ora yarı finala bir, maksimum 4 komanda dəvət oluna bilir. O reytingə görə baxılır orada.
və bunlar artıq müsabiqənin nəticəsindən sonra bəlli olacaq. Biz nəticələri göndəririk mərkəzə, mərkəz yerləşir Sankt Peterburqda, onlar orada ümumi baxırlar və o şəkildə qalib yarışmalar vəsiqə alanların siyahısını göndərirlər və biz də bunu universitetlərə çatdırırıq və onlar bilir. Hər universitetə rəhbərlər xahişimiz odur ki, bu işləri ciddi şəkildə təqib eləsinlər. Məktublar gəlmədən, gözləmədən artıq bu komandaların hazırlıqları, hansısa deyək ki, pasport problemləri ola bilir, xarici pasport və s. Bu kimi şeyləri, o rəsmi məktublar artıq gəlmədən də öncə artıq hansı komandalar iştirak edəcək bəlli olur. Biraz rəsmi məktublar təcrübə göstərir ki, biraz gedişir. Amma siz gözləmirsiniz bu işləri, çünki sonradan çatdırmaq olmur prosedurları. Növbəti müsabiqə zamanı kompilyatorlar ekranda yerləşdirilib hamısı. Əsasən müsabiqədə burada C++, Java və Python dillərindən istifadə olunur. Sadəcə bu dörddə birdə sınaq oldu. Orada gördük ki, Pascal da qoyub, Delphi qoyub, amma Delphi deyən ki, Pascal istifadə oluna bilir. Amma çalışırıq ki, yarı finalda Pascal yoxdur. Ona görə çalışın ki, bundan sonra artıq Pascalı öyrənmək yerinə vaxtınızı sərf edirsiniz digər adı çəkilən dillərə. Python öyrənin, C++, Java öyrənin. Çünki yarı finalda və finalda yalnız bu dillərdən istifadə olunacaq. Python bu il daxil edilibdir, əvvəl yox idi Python dili. Sonra müsabiqə müddətində iştirakçılara heç bir elektron vasitələrdən istifadə etmək icazı verilmir. Əlavə heç bir dəftər və s. heç bir şeydən istifadə edilmir. Orada kifayət qədər sizin üçün kağızlar qoyulub, adres kağızı üzərində qaralama kimi işləmək üçün, qələm də qoyulub, heç bir elektron vasitədən filajdi, telefonları, komanda rəhbərləri telefonları yığacaqlar və onlar 230-cu otaqda özlərində saxlaya bilirlər. Eyni zamanda bizim yuxarıda Tempus otağında, 3-cü mərtəbə, yenə buradan qalxanda ən axırıncı otaqdır. Orada münsiflər heyəti və müəllimlər üçün orada yer təşkil olunub, orada oturub prosesi izləyəcək. Proses onlayn olduğu üçün hər bir tələbə orada prosesi görəcək. Və linklər var, linkə girib orada standing bölməsində bütün orada proses izlənir. Kim neçənci yerdədir, kim neçə məsələ eləyib, hamısı orada göz qabağındadır. 5 saat davam edəcək, saat 1 tamamda başlayır eyni vaxtda dediyimiz regionlarda və 5 saat ərzində siz bu axıra qədər çalışın ki, belə desə, mücadilə aparasınız. Ən sonda belə desə, sizə ideya gələ bilir və ya alqoritm yazıya düşə bilir, yeni bir fikir formalaşa bilir. Ona görə çalışın ki, sona qədər iştirak edin. Və eyni zamanda 1 saat qalmış sistem dondurulur və müsabiqə qutarandan sonra sistem açılır, nəticələr orada tam görsənə bilir. Sizdə login və şifrəni girəndən sonra orada eyni zamanda handbook qoyulub. Siz orada sistem, məsələn, sınağa gələnlər artıq bunu elədilər, gördülər. Yaxşı olar ki, sınaq təyin olunanda gəlib iştirak edəsiniz. Çünki eyni zamanda sistemlə tanış olmuş oluruz. Orada deməli qaydalar qoyulub həmin handbook içərisində, biz oradan oxuya bilərsiniz. Bəziləri məsələyə baxanda digər qaydaları öyrənsin. Kim ki əsasən kompüterdə məsələ həll edəcəksə, o şeylərə bilsinlər. Göndərmə sistemi çox sadədir. Siz ikinci bir şeyə xatırladım ki, burada məlumatlarınızı desktopda və s. saxlamırsınız. Orada əsasən e-diskləri var, onlarda saxlayın. Çünki kompüteri söndürüb yandırsa hər şey silinib gedəcək. Fayllarınız filan. Onu təkrar olaraq itirmiş ola bilirsiniz. Ona görə də siz çalışın ki, o digər ikinci diskdən e-diskində saxlayın. Bundan başqa müsabiqə müddətində komanda rəhbərlərindən xahiş edirik ki, heç bir auditoriya kimsə daxil olmasın. Başlanğıcda tələbələr keçib əyləşəcəksiniz. Login şifrəsi girirsiniz. Təkrar bir də xatırlayın, kim paketi açsa vaxtından əvvəl onu müsabiqədən kənarlaşdıracaq. Paketləri açmırsınız. Və komanda rəhbərləri o müddətdə siniflərdə dolaşa bilər, şəraitlə tanış ola bilər. Amma kontest başlamışdan 15 dəqiqə qalmış, hər kəs oranı tərk edəcək, bütün otaqları. Kimin sualı olsa, hər hansı bir texniki xarakterli və ya hər hansı bir, deyək ki, nəsə programla yox, texniki xarakterli bir problemi olsa, orada nəzarətçilər var, onlara müraciət edirsiniz, texnik şəxs gəlib yaxınlaşacaq, o problemi çözməyə çalışır. Yəni, heç bir-birinizdən nəsə soruşma, bir komandanın digərinə yaxınlaşması və s. Müsabiqə müddətində qırağa çıxarkən də
yəni sərhədçi nəzarəti tək-tək, yəni bir komanda özü bir nəfər, yəni 5 dəqiqə, 10 dəqiqəlik qırağa çıxıb təzədən qayıda bilirsiniz auditoriyaya. Amma dediyimiz kimi telefonlar bütün elektron vasitələr təsdiq verilmiş vardı. Bundan başqa bizdə yeməkxana fəaliyyət göstərir. Aşağıda çöl tərəfdə burdan birinci mərtəbədə bufet fəaliyyət göstərir. Yəni istəyənlər orada arada tutub yemək və sairə işlərini görə bilir bufetdə təbii ki öz hesablarına belə deyim. Bunda bütünlüyə diqqət edirsiniz. Amma burada dediyimiz kimi təkrar olması. Kim nə alacaqsa İndidən gedib alsın, gedib oturmamışdan əvvəl, artıq müsabiqə metodu söz sonra çıxmıyor. İndi mən burada hər bir komandanın, hər bir komandanın hansı otaqda, laboratoriyada və yeri, kompüterlər 1, 2, 3, 4, 5 və s. nömrələnib, qabaqlarında qoyulub. Orada məlumatları ACM saytındakı, o Baylor saytındakılardır. Bir də bir şeyi xatırladım ki, bu qeydiyyat həmişə problemlər çıxır. İlk növbədə biz komanda rəhbərlərinə xahiş edirik ki, hər universitet Thank you.
что звоните? Я знаю, ты сказал, он сказал мне. Я приду в любом случае. Понятно. Ну, я же тут должен Человек будет его совершенствовать. Некоторые вещи, которые... Правда, а классификация... Я не могу. Там...